başçımız danışır ki, korrupsiya ləğv olunsun. Yəni Qarabağ əhalilərinə, şəhid əhalilərinə qayğı göstərir. Hansı məmurun qapısını döyürəm, təhqir edir. Ya deyir, çıx get, biz bunu bacarmırıq. Ya da pul istəyirlər. Yəni mən də elə imkanım yoxdur, baparam pul verəm. Gəncə şəhərində yaşayan ikinci qrup müharibəli Mahmud Abbasov cəmi 73 manat pensiya aldığını, amma bu pulla dolana bilmədiklərini deyir. Ailəli bir uşaq atası olan keçmiş döyüşçü əsəb xəstəliyindən əziyyət çəkdiyini bildirir. Müxtəlif vaxtlarda bir neçə bankdan müalicəsi üçün kredit götürdüyünü deyən Mahmud dövlət tərəfindən yardım olunmamasından şikayət edir. O, Gəncə şəhər icra hakimi Elmar Vəliyevin qəbulunda dolub və icra başçısı onun müalicəsinə kömək göstərilməsi ilə bağlı göstəriş versə də, bu günə dək müxtəlif formalarla ona köməklik edilmədiyini bildirir. Hal-hazırda problemim onunla bağlıdır ki, mən ikinci qrup müharibəli olduğuma görə mənə 73 manat pensiya verilir. Yəni, mən o pensiyayla dolana bilmirəm. Hal-hazırda yəni banklarım da var. Başımdan güllə yarası almışam, başımın yarısı kapromdur. Yəni, güllə buradan girib, buradan çıxıb. Beləsinə hal-hazırda başımın yarısı kapromdur. Yəni, dəfələrlə nadiyyat orqanlara müraciət eləmişəm, məndən 5 il staj tələb edirlər. Yəni, o stajı da mən heç bir yerdən ala bilmirəm. Kimə müraciət edirəm, deyir, biz verə bilməliyik. Yəni, dəfələrlə pul istəyirlər. Yəni, dövlət başçımız danışır ki, korrupsiya ləğv olunsun. Yəni, Qarabağ əhalilərinə, şəhid əhalilərinə qayğı göstərir. Hansı məmurun qapısını döyürəm, təhqir edir. Ya deyir, çıx get, biz bunu bacarmırıq. Ya da pul istəyirlər. Yəni, mən də elə İmkanım yoxdur, baparam, pul verəm. Yəni, 5 il staja məndən 2000 manat pul tələb edirlər. Yəni, 73 manat pensiya ilə mən bunu nə tər alım? Yəni, heç bir imkanım yoxdur, heç bir yerdə də işləmirəm. Heç arada işə götürmürlər. Özüm ailəliyəm, bir balam var. Gələcəyin əsgərini böyüdürəm. Yəni, hara müraciət eləmişəm? Mənə köməkliyi olunmur. Banklara nə qədər borcum var? Bu da kağızlarıdır. 1500 dollar biridir. 3000 dollar biridir. 2450 manat da biridir. Yəni, bunların hamısını mən müalicəmlə bağlı banka girmişəm. Hər il 2014-də, 2015-də, 2016-da, keçən il dekabrın 10-u Rusiyaya getmişəm, yəni hamısını öz şotumu eləmişəm. Yəni dövlət tərəfindən mənə heç bir köməkliyi olunmuyub ki, mən ya Rusiyaya, ya Ukraynaya müalicəyə gedəm. Yəni, mən artıq dolana bilmirəm, yəni bilmirəm nə varam. Yəni, pis vəziyyətdə qalmışam, başım ağrıyır, başımdan əziyyət çəkirəm. Yəni, hara müraciət edirəm, köməkliyi olunmur. Bir dənə gedib başımı MRT elətdirirəm, 250 manat puldur başımı aparata saldırmağa. Yəni, hamısını öz şotumu edirəm. Yəni, dövlət tərəfindən yəni, mənə heç bir köməkliyi olunmur. Yəni, bilmirəm nə qarım, yəni, pis vəziyyətdə qalmışam. Məcburam ya nəsə özümə qəst edirəm, yəni, belə dolanmaq olmaz. 73 manatla heç türə mümkün deyil dolanmaq. Hal-hazırda 73 manat almıram, onun 50%-i də banklarıma tutulur. Hal-hazırda bir bankıma tutulur, pensiyamı indir, işim məhkəmədədir, istəyirlər ki, pensiyamın yarısında OPSİ bankıma tutsunlar. Yəni, onu da tutsalar, mən ucanarım, körpə balamı nə ilə dolandıracam. Şəfiyyət maşınına bir dənə qaz verəndə 30 manatlıq benzin giyir, amma mən 36 manat pensiya alıram. Deyəndə ki, deyirəm, Rafiq müəllim, geyib şikayət eləyəcəm, mənə deyir, ürəyin hara istəyir, geç şikayət elə, mən Naxçıvanlıyam, heç kəsdən də qorxmuram. Dəfələrlə də Canan Prezidentə, Mehriban xanıma, Prezident aparatına, Səlim Müslümova dəfələrlə məktub yazmışam, yəni heç bir faydası yoxdur. Mən çağırır ki, sən niyə gedib məndən şikayət edirsən, məktubun mənə gəlir. Yəni, bu nətər yəni, dövlətdir, yəni mən Prezidentə məktub yazıram, Mehriban xanıma məktub yazıram, mənim məktublarımın hamısı gedir Rafiq Şəfiyevə. Elə bir Prezident aparatında oturan Rafiq Şəfiyevdir. Yəni, bütün məktublarım hamısı ona gedir ki, deyir, məndən şikayət etsən, yəni, mənə problem yoxdur, deyir, sən yazsan, məktub mənə gəlir. Yəni, nə qaraq, bununla nətər eləyək, bir gəlin, maraqlanın, Gəncə şəhərində əlillər necə dolanır, əlillərə nətər hörmət qoyurlar, hələn problemlərim çoxdur. Departamenti demirəm, Gəncə şəhər qayını demirəm, qoyuflar Rəhim Zalov. Gəncə şəhəri qayının rəisi, Gədəbəlidir, heç bir yerdə adama hörmət eləmir.
Maşını saxlayıram, bazara girirəm, çıxanda görürəm ki, 20 manat dərmə yazıblar. Yazırlar, şəkilini də göndərirlər evə. Mağazinə girirəm, əlirəm, cənab prezident verdiyi maşını sürürəm, xaltur edirəm. Şəhər icra hakimiyyəti Elmar Vəliyev sağ olsun. Qarabağ əllərinə, şahid əllərinə gözəl fond yaradıbdır. Yəni bizim nəyəsə ehtiyacımız olanda deyib, gəlin fonddan pul götürün, gedin ehtiyacınızı yəni yoluna qoyun, müalicənizi eylətdirin. Yəni yenə də o fonddan bizə yəni verilən pul yalnız 100 manatdır. Ondan artıq pul verilmir. Amma bu məmurlar özləri yəqin ki, o pulu yeyirlər, ya nağarırlar, yəni onu biz bilmirik. Yəni Gəncə şəhərindən də bir maraqlanmırlar, heç kəs maraqlanmır. Bir Bakıdan, bir nazirlikdən gəlib maraqlanmırlar. Gəncə şəhərində Qarabağ əlləri nə tər dolanır, onları nə tər qayğı göstərirlər. Yəni bunu heç kəs eləmir. Gəncə şəhərinə heç kəs gəlmir. Yəni başımın da yarısı kaprondur. Beləsinə başım, yəni özüm nervrozdan əziyyət çəkirəm. Yəni bilmirəm nə qarım. Pis vəziyyətdə qalmışam, çox çıxılmaz bir vəziyyətdəyim. Yəni məcburam özümə nəsə eləyəm. Yəni mən ucə dolana bilmirəm. Bunun acı yolu yoxdur. Xahiş edirəm, bunu efirdə göstərəsiniz, bu bütün hamı baxsın ki, Gəncə şəhərində Qarabağ əhali necə dolanır, necə yaşayır.